Salam, şəkildə gördüyünüz böyük Çin səddidir. Səd sözü quşa D ilə yazılır. Bəs belə sözlər necə tələffüz edilir? Bu dərsimizdə quşa samitlə bitən tək hecalı sözlər haqqında danışacağıq. Quşa samitlə bitən tək hecalı sözlər, sonu eyni quşa samitlə bitən sözlər, sonu müxtəlif quşa samitlə bitən sözlər. Sonu eyni quşa samitlə bitən tək hecalı sözlərə samitlə başlayan şəkil çağırdıqda, quşa samitlərdən biri düşür. Məsələn, his sözünə samitlə başlanan dən şəkilçisi artırdıqda, quşa samitlərdən biri düşür və bu söz hisdən kimi yazılır. Xət sözünə samitlə başlanan keş şəkilçisi artırdıqda, quşa samitlərdən biri düşür və bu söz xət keş kimi yazılır. Haq sözünə samitlə başlanan sız şəkilçisi artırdıqda, quşa samitlərdən biri düşür və bu söz haqsız kimi yazılır. Həd sözünə samitlə başlanan dən şəkilçisi artırdıqda, qoşa samitlərdən biri düşür və bu söz həddən kimi yazılır. Səd sözünə samitlə başlanan lər şəkilçisi artırdıqda, qoşa samitlərdən biri düşür və bu söz sədlər kimi yazılır. Sonu eyni qoşa samitlə bitən tək hecalı sözlərə saidlə başlanan şəkilçi artırdıqda isə qoşa samitlərin ikisi də qalır. Məsələn, his sözünə saidlə başlanan i şəkilçisi artırdıqda, quşa samitlərdən heç biri düşmür və bu söz hissi kimi yazılır. Xət sözünə saidlə başlanan ə şəkilçisi artırdıqda, quşa samitlərdən heç biri düşmür və bu söz xəttə kimi yazılır. Haq sözünə saidlə başlanan ı şəkilçisi artırdıqda, quşa samitlərdən heç biri düşmür və bu söz haqqı kimi yazılır. Həd sözünə saidlə başlanan in şəkilçisi artırdıqda, qoşa samitlərdən heç biri düşmür və bu söz həddin kimi yazılır. Səd sözünə saidlə başlanan i şəkilçisi artırdıqda, qoşa samitlərdən heç biri düşmür və bu söz səddi kimi yazılır. Müxtəlif cinsli qoşa samitlə bitən bəzi tək hecalı sözlərin deyilişi zamanı qoşa samitlər arasında səs artımı hadisəsi baş verir. Məsələn, hökm, hökm, üzr, üzür, dövr, dövür, sehir, sehir, zülm, zülüm. Bu dərsimizdə qoşa samitlə bitən tək hecalı sözlərin yazılış və tələffüz qaydalarını öyrəndik. Gələn dərslərdə görüşmək diləyi ilə.